Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Resulina Muhammedin ve ala alihi ve ashabihi ecmain. Amma ba'd. Əziz və dəyərli olan qardaşlar, ilk növbədə hər birinizi salamlayıram. Esselamu aleykum və rahmetullahi və barakatuh. Və xoş gəlmisiniz Peyğəmbər sallallahu aleyhi və səlləmin şəhərinə. Allah Rasulunun məhsindir, elhamdülillah. Və mübarək günlərdir. Allah həmd sənələr olsun. Müvəffəq edən Allahdır. Və nəsiyyət olaraq istərdim ki, təqva haqqında xatırlatma edim. Çünki bu mübarək günlər zaten bizə təqvalı olmağı tövsiyə edir. Və bizdən tələbi, bu Ramazanın oruclu günlərimizin bizdən tələbi təqvadır. Allah Subhanahu wa Taala mübarək kəlamında bizlərə əmr edir. Quran-ı Kərimdə bir çox yerdə bizlərə əmr edir və Rəbbimiz buyurur ki, Ya eyyuhən-nəsuttəqu rabbəkum. Ey insanlar, Rəbbiniz olan Allahdan qorxun. Təqva qorxmaq deməkdir. Rəbbiniz olan Allahdan qorxun. Və digər ayədə Allah Subhanahu wa Taala hətta öz nəbisi Muhammed sallallahu aleyhi və səlləmə buyurur ki, Ya eyyuhən-nəbi ittəqillah. Ey Peyğəmbər, Allahdan qorxun. Və Allah Subhanahu taala hətta başqa ayədə möminlərə xitab edir, əmr edir. Buyurur ki, Ya eyyuhəl-ləzīnə əmənuttəqullah. Ey iman gətirənlər, Allahdan qorxun. Allah Subhanahu taala bizdən təqvanı bizdən əmr edir. Yəni bizlərə vəsiyyət edir. Hətta başqa ayədə uca Rəbbimiz buyurur ki, وَلَقَدْ وَصَّيْنَا الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ مِنْ قَبْلِكُمْ وَاِيَّاكُمْ اَنِ اتَّقُوا اللّٰهِ. Biz sizdən öncəki əhli kitaba tövsiyə etdiyimiz kimi sizə də Allahdan qorxmağı tövsiyə edirik. Bu həm də təqva Allah Subhanahu wa Taala'nın bizdən əvvəlkilərə və bizdən sonrakılara da etdiyi bir tövsiyəsidir. Uca Rəbbimizin. Və Rəbbimiz əmr edir. Fikir verin, ayələrə fikir verin. İttəqillah. وَاتَّقُوا يَا اَيُّهَا النَّاسُ اتَّقُوا رَبَّكُمْ. Hamısı əmrdir. Allah bizə əmr edir ki, ondan qorxaq. Və təqva, qardaşlar, təqva lüğətdə mənası var və şəriətdə mənası var. Qısaca məlumat verək, çünki hər birimiz təqvadan nəsiyyət edirik. Amma yaxşı olar ki, təqvanın nə olduğunu da bilək. Şeyx Fəvzan Allah buyurur ki, təqvanın lüğətdə mənası səninlə xoşlamadığın və yaxud qorxduğun bir şeyin arasında olan səni qoruyan səddir, sipərdir. Hansı ki, mən xoşlamıram bir şeyi, onunla mənim aramda olan səddə, sipər təqvadır, lüğətdə mənasıdır. İstilahda mənası isə Şeyx Fəvzan Allah buyurur ki, yəni alimlər bu barədə təriflər veriblər. Şeyx gətirir ki, təqva Allahdan ümid edərək, savabını, əcrini Allahdan istəyərək, onun əmrlərinə itaət etməkdir. Və Allahın əzabından qorxaraq da, onun qadağan etdiklərindən çəkinməyə təqva deyilir. Bu lüğətdə mənasıdır. Nə səbəbə təqvadan danışırıq, qardaşlar? Çünki əlhamdülillah, biz Ramazandayıq, orucuq, Allah qəbul etsin ibadətlərimizi, çox əzəmətli bir gündəyik. Xüsusən də artıq bugün Ramazanın ortasıdır. Yəni artıq Ramazanın orta 10 günündəyik. Necə ki, Şeyx İbn Baz rahimehullah buyurur ki, Ramazanın ilk günlərindən ortası daha fəzilətlidir. Ortası ilk 10 günlükdən daha fəzilətlidir. Ramazanın son 10 günlüyü ortasından da və ilk 10 günlüyündən də fəzilətlidir. Yəni biz hal-hazırda ilk 10 günlükdən daha fəzilətli bir gündəyik. Xüsusən Mədinə şəhərində Allah Rasulunun məscidindəyik. Daha diqqətli olmalıyıq. Daha da Allahdan olan qorxumuzu daha da artırmalıyıq. Ona görə təqvadan istədim, nəsiyyət edeyim. Və Allah Subhanahu wa Taala bizlərə oruç tutmağı əmr edib, qardaşlar. Heç də Ramazan orucu tətavvu, nafilə belə deyildir. Yəni istəsən tutarsan, istəsən tutmarsan. Xeyr. Sənə Allah fərz edib, əmr edib. Ya eyyuhəl-ləzīnə əmənu. Ey iman gətirənlər, Kutibə aleykumus-siyam kəmə kutibə aləl-ləzīnə min qablikum ləalləkum təttəqun. Ey iman gətirənlər, sizdən öncəkilərə oruç kutibə fərz edildiyi kimi
sizə də eləcə fərz edildi ki, orucu tutasınız. Allah bunu bizə fərz edib. Mütləq tutmalıyıq. Üzrü olmayan əks halda günah qazanır. Hesab verəcək Allaha. Allah qorusun. Və həmçinin buradan fayda olaraq qardaşlar, Ya eyyuhəllezine amanu deyir uca Rəbbimiz. Oruç tutmaq möminlərə xasdır. İman edənlərə xasdır. Hər hansı bir Hristiyan olsun, Yahudi olsun, İslamdan qeyri bir kəs olsun, ondan qəbul olunmaz oruç tutsa da. Qəbul olunmaz. Ona sadəcə yeməkdən və içməkdən məhrumluq qalacaqdır. Mütləqdir ki, iman gətirəsin. Yəni Allah orucu bizlərə fərz edib. Və həmçinin qardaşlar Şeyx Fövzan Hafsallah buyurur ki, oruç tutmaqda olan hikmət təqvadır. Çünki Allah Subhanahu taala ayənin sonunda nə buyurur? Ləalləkum təttəqun. Bəlkə Allahdan qorxasınız. Ümid olunur ki, oruç tutmaqla Allahdan qorxasınız. Yəni təqva burada olan nədir? Hikmətdir. Orucda olan hikmətdir. Biz oruç tuturuq ki, təqva bizdə hasıl olsun. Yəni oruç tutmaqla gözümüzü qoruyuruq, dilimizi qoruyuruq haramlardan, yalan danışmaqdan, Allahın razı qalmadığı şeyləri etməməklə özümüzü qoruyuruq. Oruç budur. Oruç heç də sənin təkcə sudan və içməkdən, yeməkdən və içməkdən imtina etməyin, özünü mən etməyin demək deyildir. Necə ki, Əli radiyallahu anhu təqva haqqında tərifdə buyurur ki, Ət-təqva hiyə xavfun minəl cəlil. Təqva xavfun minəl cəlil. Allah Teala'dan, əl-cəlil olan Allahdan qorxmaq deməkdir təqva. Sonra buyurur ki, vəl-aməl bit-tənzil. Qurana əməl etməyə deyilir. Vəhyə, hədislərə, nazil olan vəhyə, hədislərə əməl etməyə təqva deyilir. Və həmçinin Əli radiyallahu anhu buyurur ki, vər-rida bil-qalil. Azla qani olmaq da təqvadır. Sonra buyurur ki, dördüncüsünü gətirir Əli radiyallahu anhu, necə Şeyx Fövzan Hafizallah gətirir. Vəl-isti'adət fi yevmir-rahil. Qiyamət gününə hazırlıqdır. Qiyamət gününə hazırlaşmağına təqva deyilir. Demək, birinci Allahdan qorxmaq, ikinci hazırlıq oldu, azla qani olmaq oldu və qiyamət gününə yəni hazırlaşmaq oldu. Və dəyərli qardaşlar, azla qani, bu dörd tərifin, necə ki tərif gətirdi Əli radiyallahu anhu, dördü də orucda cəm olub. Dördü də orucda cəm olub. Fikir verin, Allahdan qorxudur, və-tənzil, vəl-aməl bit-tənzildir, Qurana əməl etməkdir və həmçinin, dəyərli qardaşlar, azla qani olmaqdır. Fikir verin, biz sahurda az qısa olaraq yemək yemişik, elə demə. Axşama kimi onun üstündəyik. Elhamdülillah, təqribən 12 saatdir, elə demə. Bədənimiz artıq qani olub buna, alışmışıq. Fikir verin, iftarda qısa, süfrə üstü dolu olur, Allaha şükürlər olsun, neymətlərdən, elə demə. Vallahi bir dənə xurma yeyirsən, bir-iki dənə xurma yeyirsən, Allah olmayanlara qismət eləsin, nəsib etsin, onları doydursun, azları. Su içirsən, mədə doyur. Demək, azla qani olub, elhamdülillah. Demək, sən azla qənaətçil ola bilərsən, yəni, azla, elə demə. Allah həmdəsə, oruc bizə bunu öyrədir. Əsas məqsəd, hikmət nədir? Dəyərli qardaşlar, təqvadır. Təqva. Səndə Allah qorxusu hasıl olur. Necə ki, baxçılan hədisə, Peyğəmbər sallallahu aleyhi və səlləm subaya nə tövsiyə edir subaylara? Deyir ki, içinizdən kimlər bacarırsa evlənsin. Kimlər bacarırsa evlənsin ki, səbəbini də deyir, Müslimdə keçir hədis. Şəhvətlərin yığıb yığışdıra bilsinlər yəni. Yox deyir, bacarmayan Allah Rasulü çarə gətirir. Kim ki evlənməyə bacarmır, o deyir, neynəsin? Oruç tutsun. Oruç tutsun ki deyir, nə? Onu şəhvətdən qoruyacaq. Oruç səni şəhvətdən qorumalıdır. Oruç səni haramdan qorumalıdır. Baxmaqdan, danışmaqdan, valideyni incitməkdən, pis söz söyləməkdən. Necə ki hədisdə gəlib, Allahın yalan danışanın, yalanla əməl edənin orucuna ehtiyacı yoxdur. Allah qorusun. Ayədən bildik ki,
Orucda hikmət təqvadır, yəni Allah qorusudur. Sən Allahdan qorxaraq gözünü qoruyursan, dilini qoruyursan, yeməkdən, içməkdən, haram olan şeyləri danışmaqdan. Və beləcə Allah Rəsulü buyurur, kim bacarmırsa evlənməyi, qoy oruç tutsun ki, həmin şəhvətə düşməsin. Əlhəmdülillah, orucda olan hikmət budur, qardaşlar. Bizi təqvalı olmağa gətirib çıxarır. Əks halda sən oruçsan, dediyimiz kimi, haramlardan çəkinmirsən, hələ də harama baxırsan, hələ də sən Allahın qadağan etdiyi kəlmələri söyləyirsən, yalan danışırsan, demək sənin orucunda problem var. Səndə yəni problem var. Yəni, sən deyilən orucu tutmursan. Səbəb odur. Allahdan bağışlanma istəmək lazımdır. Yəni ki, Allah səni müvəffəq eləsin. Adam iftardadır. Necə ola bilər ki, sən oruc olmusan gün ərzində, səndə təqva hasil olmayıb, iftarı açan kimi siqaret çəkir. Necə ola bilər? Allah qorusun yəni. Demək, sənə o oruc fayda verməyib. Və yekun olaraq qardaşlar, yəni çox əzəmətli bir günlərdəyik. Bilmək lazımdır ki, Ramazan ayında edilən savab əməllə qeyri-Ramazanda edilən savab əməllər eyni tələzdə deyildir. Ramazanda olunan xeyir əməllər, sədəqənin savabı, digər itaətlərin savabı, digər aylarda Şabanda, Rəcəbdə, Zülqadədə, Zülhiccədə edilən savablarla eyni deyil, artıqdır. Necə ki, İbn Baz rəhməhullah eləcə də günah elədi. Bu aylarda, bu günlərdə edilən günahın cəzası daha şiddətlidir. Allah bizi qorusun. Yekun olaraq İbn Cəvzi rəhməhullahın sözünü demək istərdim. İbn Cəvzi rəhməhullah deyir ki, əgər qəbir əhlinə sual verilsəydi ki, nə təmanna edirsiniz, nə istəyirsiniz yəni, onlar deyərdilər ki, Ramazandan bircə gün keçirməyi. Qəbir əhli deyərdi ki, bircə gün Allahdan istəyir ki, Ramazandan keçirək. Bax, həmin Ramazan deyil. Qardaşlar, həmən günlər deyil. Heç kimin garantisi yoxdur ki, sabaha sağ çıxacaq. Gələn ilə Ramazan bizə qismət olacaq. Heç kim bilmir. Allah Rəsulü ki, üzü üstə sürülsün o kəs ki, Ramazandan bağışlanmamış halda çıxır. Allahdan istəyirəm ki, Allah Subhanahu bizi bu Ramazandan bağışlanmış halda çıxan qullarından etsin və Allah Subhanahu orucda olan ki, o hikmət var, təqva, onu bizdə hasil etsin. Hər birinizə təşəkkür edirəm. Subhanakallahumma və həmdik. Əşhədu en la ilahe illə ent. Estağfiruka və etûbü ileyk.